Günlərdə ARB telekanalında bir neçə verilişin yayımı dayandırılıb. Onlardan biri də Hüseynova bacıları proqramıdır. Verilişin bundan sonra çəkilməyəcəyi bildirilib. Proqram həftənin bazar günü yayımlanırdı. Onun bundan sonra hansı kanalda yayımını davam etdirəcəyi isə hələ məlum deyil. Qeyd etdik ki, Hüseynova bacıları proqramını aktrisələr Xuraman Əlizadə və Ülviyyə Əliyeva aparırdı sözügedən kanalda yayımlanan və aparıcılığını əməkdar artist Dilara Əliyevanın etdiyi söhbət bar verlişi də ABP TV ilə yollarını ayırıb. Dilara Əliyeva Xəzər TV-də fəaliyyətini davam etdirəcək. Xəzər dənizində zəlzələ olub. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının əsində Respublika Seismoloji Xidmət Mərkəzinə xəbər verib. Zəlzələlərinin tədqiqatı bürosunun məlumatına əsasən yeraltı təkam yerli vaxtla saat 04:37-də qeydə alınıb. Zəlzələnin maqnitudası 3, dəriniyi 7 kilometr olub.